Azərbaycanda ikinci və üçüncü dərəcəli qohumluğu olan şəxslərin nikahının qadağan edilməsi üçün qanunvericilikdə dəyişiklik edilməsi məsələsi ciddi şəkildə müzakirə olunur. Bunu Prezident Administrasiyasının Qanunvericilik və Hüquq Siyasəti Şöbəsinin Qanunvericiliyin İnkişafı Sektorunun müdiri Rüstəm Qasımov martın 12-sində qohum nikahları ilə bağlı ictimai müzakirədə çıxış edərkən deyib. Onun sözlərinə görə bura xala uşaqları, əmi uşaqları və s. daxildir. Çoxluq qohum evliliyinin qadağan olunmasının tərəfdarıdır. Xəstə və əlil olaraq doğulan uşağın həm özü, həm də ailəsi böyük mənəvi və sosial istirablar çəkir. Qohum evliliklərinin sayı artarsa, bu genofondumuza və gələcəyimizə təsir edəcək. Məsələ kifayət qədər ciddidir və bununla bağlı dövlətin hərəkətə keçməsi vacibdir.